Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Fəday Laçın küsülü olduğu keçmiş duet ortağı Tacir Şahmalıoğlu ile arxiv görüntüsünü paylaşıb. Axşamaz xəbər verir ki, ifaçı görüntülərin 1999-cu ildə lentə alındığını vurğulayıb. Tahir Əkbər. Əzizim 1999-cu il. Bu əsəri oxuyanda həyəcanlanmışdım. Birdən alınmaz deyil. Cavan idim. Böyük bəstəkarımız rəhmətli Tahir Əkbər dedi ki, oxuyacaqsan. Dedim, oxuyacam, amma Tacir kimi oxuya bilməyəcəm axı. Dedi, özün kimi oxuyacaqsan. Oxudum və ən sevilən duetlərimizdən biri oldu. Amma kimdən küstü cavanlığım çox-çox superdir yaraşırlar.